Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videolarımızın daha çox insana çatması üçün paylaşın. Siyasi məhbus Əfqan Muxtarlı aclıq aksiyasını dayandırıb, səhhətinin kəskin pisləşməsi ona aksiyanı davam etdirməyə imkan verməyib. Əfqan Muxtarlı hesab edir ki, vəkili Nimət Kərimliyə təzyiqlərlə bağlı işin araşdırılmasını Ədliyyə Nazirliyi üzərinə götürməlidir. Araşdırmalar yekunlaşana dək 16 saylı cəza çəkmə müəssisəsinin rəisi Şəfayət Abbasov və Emin Əminəliyev vəzifəsindən uzaqlaşdırılmalıdır. Əfqan Muxtarlı aclıq aksiyasının 3-cü günü gözündə kəskin ağrıların başlaması səbəbindən aksiyanı dayandırmaq məcburiyyətində qalıb. Xanıma Leyla Mustafayeva deyir ki, Əfqan Muxtarlının ağrıları hələ də keçməyib və təcili müayinəyə ehtiyacı var. Əfqan Muxtarlı hesab edir ki, Nemət Kərimliyə təzyiqlərlə bağlı işin araşdırılmasını Ədliyyə Naziri üzərinə götürməlidir. Araşdırmalar yekunlaşana dək 16 saylı cəza çəkmə müəssisəsinin rəisi Şəfayət Abbasov və Emin Əminəliyev vəzifəsindən uzaqlaşdırılmalıdır. Jurnalistin sözlərinə görə, həbsxanada işləyən məhbuslardan məcburi şəkildə Nemət Kərimliyə qarşı ifadələr alınır. Əfqan Muxtarlı hesab edir ki, vəkillər kollegiyası və penitensiar xidmət Nemət Kərimliyi ilə bağlı əvvəlcədən planlaşdırılmış təxribat hazırlayıblar. Məqsəd Nemət Kərimlini vəkillər kollegiyasından və onun müdafiəsindən uzaqlaşdırmaqdır. Freedom House Hüquq Müdafiə Təşkilatı Nemət Kərimliyə qarşı 16 saylı cəza çəkmə müəssisəsində olan təzyiqləri pisləyib və bununla bağlı bəyanat yayıb. Bəyanatda Azərbaycan hökumətini vəkillərə qarşı təzyiqlərə və hədələrə dərhal son qoymağa siyasi motivli ittihamlarla həbs olunan bütün məhbusları azad etməyə çağırıb. Təşkilatın açıqlamasında deyilir ki, vəkillərin üzərində sistematik axtarış aparılması və məxfi materiallara baxılması vəkil müştəri məxfiliyinin əsas prinsipini pozur, siyasi məhbusları ədalət mühakiməsinə və lazimi hüquqi prosedurlara çıxış hüquqlarından məhrum edir. Freedom House Hüquq Müdafiə Təşkilatının Avropa və Avrasiya proqramları üzrə direktoru Mark Meret bildirib ki, jurnalist Əfqan Muxtarlının vəkil Nemət Kərimliyə qarşı zorakılıq Azərbaycan hökumətinin siyasi məhbusları müdafiə edən vəkillərə olan hörmətsizliyini nümayiş etdirir. Təşkilat bildirir ki, vəkillərin üzərində sistematik axtarış aparılması və məxfi materiallara baxılması vəkil müştəri məxfiliyinin əsas prinsipini pozur. Siyasi məhbusları ədalət mühakiməsinin və lazımi hüquqi prosedura çıxış hüququndan məhrum edir. Bəyanatda deyilir ki, Freedom House Azərbaycan hökumətinin vəkillərə qarşı təzyiqlərə və hədələrə dərhal son qoymağa, siyasi motivli ittihamlarla həbs olunan bütün məhbusları azad etməyə çağırır. Vəkil Adil İsmayılovun vəkillik fəaliyyətini 1 il müddətinə dayandıran qərar ləğv olundu. Sentyabrın 24-də rəyasət heyəti 9 sentyabr qərarını ləğv etdi. Buna Sahil Quliyevin Adil İsmayılovdan şikayətini geri götürməsi əsas yaradıb. Adil İsmayılovun vəkillik fəaliyyətini bir müddətinə dayandıran qərar ləğv olunub. Bir müddət əvvəl vəkil Sahil Quliyev vəkillər kollegiyasının rəsmi müraciətində Adil İsmayılovun sosial şəbəkədə onu təhqir etdiyini bildirib. Məsələyə intizam icraatı çərçivəsində baxılıb və vəkillər kollegiyasının rəyasət heyəti sentyabrın 9-da Adil İsmayılovun vəkillik fəaliyyətini bir il müddətinə dayandırmışdı. Sentyabrın 24-də rəyasət heyəti 9 sentyabr qərarını ləğv edib. Buna Sahil Quliyevin Adil İsmayılovdan şikayətini geri götürməsi əsas yaradıb. Azərbaycanlı iş adamı Mübariz Məsimovun Türkiyənin futbol komandası Beşiktaşa prezident olacağı deyilir. Türkiyə mətbuatı iş adamının komandaya 50 milyon avro ayıracağını yazıb. Palmali Şirkətlər Qrupunun sahibi Azərbaycanlı iş adamı Mübariz Məsimov Beşiktaşın prezidenti ola bilər. Türkiyə mətbuatı ötən gün Fikrət Orman'ın istefasından sonra Qara Qartalda boş qalan prezident postuna Məsimovun keçə biləcəyini qeyd edir. Bildirilir ki, İstanbul klubunda yeni seçkilər olacaq və Xəzər Lənkəranın sahibi də həmin posta iddialıdır. Hətta Məsimovun kluba 50 milyon avro ayıracağı da yayılan xəbərlər arasındadır. Bakıda 10-cu Avropa Film Festivalı keçiriləcək. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri bildirib ki, festival azərbaycanlıların Avropa mədəniyyəti ilə tanış olmasının daha bir yolu olacaq. Festival çərçivəsində 15 film nümayiş etdiriləcək. Onlardan birinin rejissoru azərbaycanlıdır. Festival oktyabrın 2-dən 16-sına kimi davam edəcək.
Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyi Avropa İttifaqına üzv dövlətlərin Azərbaycanda akreditə olunmuş səfirlikləri ilə birgə Bakıda 10-cu Avropa Film Festivalına start verib. Festival 2-16 oktyabr tarixlərində keçiriləcək. Festival çərçivəsində 14 Avropa İttifaqı ölkəsindən və Azərbaycandan ümumilikdə 15 filmin nümayişi nəzərdə tutulub. Bugün festivalın açılışına həsr olunmuş mətbuat konfransının giriş nitqini açan Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Kestutis Yankauskas bildirib ki, Azərbaycanda illik ənənəyə çevrilmiş Avropa Film Festivalı Avropa İttifaqı ölkələri ilə Azərbaycan arasında mədəniyyət sahəsində əlaqələrin qurulmasında və inkişaf etdirilməsində Avropa film industriyası vasitəsilə Avropa dəyərlərinin daha yaxşı anlaşılmasına xidmət edir. 2010-cu ildən başlayaraq Avropa film festivalları çərçivəsində 133 film nümayiş etdirilib. Avropanın 23 film rejissoru və aktyoru Azərbaycana səfər edib. Mətbuat konfransında iştirak edən Niderland Krallığının, Latviyanın və Macaristanın Azərbaycandakı səfirləri ölkələrinin festivalda nümayiş etdirəcəyi filmlər haqqında məlumat verərək hər kəsi bu filmlərə tamaşa etməyə dəvət etdilər. Əməkdaşımızın festivalın gələcəkdə Azərbaycanın digər regionlarında da keçirilməsi planları ilə bağlı sualına cavab verən Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin əməkdaşı Denis Danildis bildirib ki, adətən Bakı ilə yanaşı Gəncədə də bu tip festivalların keçirilməsi planları olur, amma çox təəssüf ki, logistika imkanlarının məhdud olmasına görə bunu hələ ki reallaşdırmaq mümkün deyil. Lakin gələcəkdə bunun mümkün olması üçün səy göstəriləcək. Qeyd edək ki, filmlərin nümayişinə giriş sərbəstdir. Bakıda daha bir süpürgəçi qadını maşın vuraraq öldürüb. Bakıda Liviya vətəndaşı olan sürücü yolun kənarında mənzili kommunal istismar sahəsinin qadın əməkdaşını vurub. Hadisə paytaxtın Binəqədi rayonu ərazisində baş verib. Sürücü paytaxtın Azadlıq prospekti, Skripka parkının yaxınlığında kobud qayda pozuntusu törədərək yolun kənarında təmsil işləri aparan mənzili kommunal istismar sahəsinin əməkdaşı 1983-cü il təvəllüdlü Mehdi və Ramilə Əlizadə qızını vuraraq hadisə yerindən qaçıb. Yaralı ağır vəziyyətdə kliniki tibbi mərkəzə çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Ramilə Mehdiyevə aldığı xəsarətlərdən xəstəxanada dünyasını dəyişib. Faktla bağlı Binəqədi rayon polis idarəsində cinayət işi başlanılıb. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törədən Mercedes E-Class markalı 09D01 nömrə nişanlı avtomobilin sürücüsünün Liviya vətəndaşı Ansi Elnamrud olduğu müəyyən edilib. Ermənistanın baş naziri Nikol Paşinyanın oğlu zabitlərə və xidmət yoldaşlarına irad tutub onlar barəsində komandanlığa danos ötürdüyü üçün döyülüb. Ermənistanın baş naziri Nikol Paşinyanın oğlu xidmət yoldaşları tərəfindən döyülüb, bu barədə Qarapark qəzeti yazır. Nəşr qeyd edir ki, Aşıt Paşinyan zabitlərə və xidmət yoldaşlarına irad tutub onlar barəsində komandanlığa danos yazıb. Nəticədə xidmət yoldaşları tərəfindən döyülüb. Paşinyanı döyənlərdən biri də erməni terrorunun əsas təbliğatçısı Zori Balayanın nəvəsi olub. Ermənistan Müdafiə Nazirliyi mətbuat katibi isə bu məlumatı təkzib edib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.